Allah'ın Kur'an'da təriflədiyi səbir passiv səbir deyil, aktiv səbirdir. Fərqi nədir? Adam var, ağrımayan başın ağrıdır. Ağrımayan başın ağrıdır. Bu səbirdən söhbət gedir. Mənasız yox ha, mənasız adam özünü bir balaca əziyyətə də versə ağılsız adamdır. Mənasız əziyyətdən söhbət getmir. Yəni adam var, əziyyətin görüşünü özü gedir. Gözləmir, oturum gəlsə, ay Allah, kömək elə mənə. Dözürəm də bir tər. Ha, belə yox. Mən onların ədasını çıxardıram, belə danışıram. Bu kimi insanların. Əziyyətin görüşünü özü gedir. Adi həyatdan misal deyim də sizə, lap sadə misal. İdman. İdman nədir? Yəni mən əziyyətə tərəf gedirəm ki, sonra xəstəliyin əziyyətinə düçar olmayayım. Mən özüm gedirəm idman. İdman nədir? Yəni çətinliyə tərəf getmək. Bu aktiv səbirdir. Aktiv səbirdir. Bəzi əziyyətləri bədənimə daddırıram ki, sonra gücdən qüvvədən düşüb 50 dənə mərəzə düçar olmayayım. Biz hamımız dua eləyirik. Amma mən soruşuram hamıdan. İndiyə qədər hansı əziyyətlərə tərəf özünüz getmişsiniz? Hansı əziyyətlərə tərəf qədəm götürüb getmişsiniz? Mənasız əziyyət yox, e? Lazımı əziyyətə tərəf şövqlə getmişsən. Durmusan, əziyyətin sorağına getmişsən. Səbir bir mədəniyyətdir bir xalq üçün. Səbir özü bir mədəniyyətdir. Deyəsən ki, sabah açılacaq, mən əziyyətli filan filan işləri görəcəm, aycan, məsələn, əhladır. Durasan səhər şövqlə, enerji ilə gedəsən əziyyətə tərəf. Əziyyətə tərəf gedəsən. Kim getməsə, qayda deyim, əziyyət gəlib onu onsuz da yaxalayacaq, qaçan yerin yoxdur. Dünyada sansa qayda belə. Əziyyət gəlib səni onsuz da yaxalayacaq. Amma da az əziyyət olacaq o. Əsəb xarab eləyən əziyyət olacaq o. Oruc nədir? Oruc könüllü olaraq əziyyətə tərəf getməkdir. Oruc səbir deməkdir. Dedikdə orucun bir adı səbirdir. Adam oruç tutur Ramazan ayında. Ondan sonra yüzlərlə əziyyətdən azad olur. Nə qədər əziyyət olacaqdı buna həyatda? Bu ki, oruç tutdu bir ay, Allah deyir ki, bu könüllü getdi əziyyətə tərəf, əziyyətlərdən azaldın onun üçün. Könüllü getdi özü. Xüsusilə yay orucunu tərifləyiblər, çünki əziyyəti çoxdur, səbir çox tələb eləyir. Biz dinə bilirsiniz niyə gəlmişik? Əziyyəti şövqlə qəbul etmək üçün. Hamı əziyyət çəkir, bütün insanlar, dünyanın bütün insanları. Dindar, dinsiz, kafir, hər kim əziyyət çəkir. Dünya əziyyət yeridir, bu aydındır. Dinə gəlməyin mənası nədir? Dinə gəlməyin mənası budur ki, bu əziyyətə tərəf şövqlə özün gedəsən, onu ləzzətə çevirəsən və böyüyəsən. Dinə gəlməyin mənası bu. Başqa təfsir indiki məqamda din barədə vermək istəmirəm. Dinin mənası budur. Biz əziyyətə tərəf getməsək, yaxşı dinə gəlməyə getməyə əziyyətə tərəf. Mən neynirəm əziyyətə, mən rahat, mən getmirəm, dini neynirəm ki, aparır mən əziyyətə tərəf. Onsuz da özü gələcək əziyyət, amma əsəb xarab eləyən əziyyət. Səni, necə deyim, qara gün eləyən, qanı qara eləyən, günü qara eləyən əziyyət. Ləzu həzzin adıyım, yaduzda dedim ki, deyir ki, Quran deyir ki, bunların ləzzəti səbirdəndir. Səbrin ləzzəti çoxdur. Səbrin ləzzətini dadanlar bilir. Gedək çətinliklərə tərəf qorxmayaq, narahat olmayaq. Çətinliklərə tərəf ürəklə gedək. Amma hansı səbrin mükafatı çoxdur? Aktiv səbrin. Səbir budur ki, özü çətinliyə verəsən, çətinlikdən qaçmayasan. Mən sizə bir söz deyim, iddiaların hamısı səbirlə iddialarını təsdiq eləməlidirlər.
Bir de deyirəm cümləni. İddiaların hamısı səbir məqamında iddialarını təsdiq etməlidirlər. Biz neçə ildir İmam Hüseyin əzadarlıq eləyirdik, hə? Hüseyin vay, ağam vay, İmam Hüseyin şəhadətindən danışırdıq, hə? Neçə ildir? İndi müharibə olur, deyir, indi göstər hünərvi. İddia eləmirdin Hüseyin, göstər. Göstər hünərvi, gör şəhadətə tərəf necə gedirsən. Bütün iddialılar səbirlə, çətinliklə iddialarını sübut eləməlidirlər dünyada. Bir ana ya Hüseyin deyib ağlayırsa, müharibə olanda necə desin, oğlum sən getmə. Bu necə olur? Ya Hüseyin dedisə bunun təsdiqini istəyəcəklər səbirlə. Bütün iddialarımız, İyyaka na'budu və iyyaka nəstəyin, iddia de bu. Tək sənə pərəstiş edirəm və tək səndən kömək istəyirəm. Hər gün iddia edirik namazda. Bu iddiadır. İddianı təsdiq eləmək üçün səbir, çətinliklər və onlara dözmək. Bu sübut eləməlisən sən bu iddianı. Deyib keçməklə deyil. İyyaka na'budu və iyyaka nəstəyinin bu iddianı əməldə təsdiq eləməlisən, sübut eləməlisən. Onda mən iddia eləmirəm heç nə. İddia eləməsən nə olacaq? Cılız əsəb körrüyan səni alçaldan çətinliklərlə yaşayacaqsın. İddiasız da belə olur. Sənin qaçan yerin yoxdur. Sən çətinliklə mayası yoğrulub dünyanın. Mayası yoğrulub. Qalıb indi ya çətinlikdən ləzzət alıb axırda da cənnətə gedəsən, ya çətinlikdən əzab çəkib axırda cəhənnəmə. Söhbət bunun söhbətidir. Yoxsa bu daha çox əziyyət çəkər? Xeyr, dindar daha çox əziyyət çəkmir. Din gəlir ki, əziyyəti yüngülləşdirsin. Çünki səni özü aparır ağır əziyyətə tərəf. Sən əziyyətə tərəf getdiyi də şövqlə, onu həzm elədiyi də böyüyürsən və əziyyətlərə səbir olur bir dənə ləzzətli bir maye, bir badə kimi başa çəkirsən, nurş eləyirsən, məst olursan. Sənin seçimin budur. Xəyanətkar adamdır o adamlar ki, əziyyətdən qaçır və başqalarını da əziyyətdən qaçmağa təşviq eləyir. Biz gərək möhkəm millət olaq, güclü millət olaq, böyük millət olaq, çətinliklərlə möhkəmlənən millət olaq. Səbir bizim mədəniyyətimizə oturmalıdır, səbir mütlik yox, səbir acizlik yox, səbir yəni qüdrət. Güc, çətinliklərə tərəf şövqlə gedən millət olaq gələk. Bu millətlər dünyada öz sözünü deyə bilir. Və şükür olsun Allah, indi ümid yaranıb bu millətdə. Var idi ümid və ümid çoxalıb. Mən demirəm ümid ölüm. Ümid ölsəydi biz müharibədə o şücaəti göstərməzdik. Ümidi öldürmək istəyirdilər kənardan, təlqinlərlə, milləti özündən bədbin eləməklə. Xaricdən bunu çox ciddi cəhdlə eləməyə çalışırdılar. Bütün günü üzr istəyirəm dönə-dönə xanımlar da, analar da baxır, əxlaqsız səhnələrə baxan adamlar, əyləncədə günü keçən adamlar zəif olacaq, aciz olacaq. İdmançıları göstərirlər ərdən, ancaq nə vaxt göstərirlər çox vaxt, o kubuku qaldıran vaxt, medalı da. Bir alim deyirdi ki, idmançıları məşq vaxtı göstərin. Qan tər içində olanda göstərin. Qoyun o çətinliyi təbliğ eləyin, çətinliyi. Bu proses necə gətirdi bu? Ancaq o piedestala çıxıb, orada dayanıb, orada mükafat almaq deyil məsələ. Mükafata gətirən o çətinliyin şirinliyini, çətinliyin dadını, şirinliyini təqdim eləyin.